Azərbaycanda 1 milyondan çox vətəndaşın peyvənd olunması COVID-19 pandemiyası ilə mübarizədə nümunəvi ölkə olmasını bir daha təsdiqləyir. Azərbaycan pandemiyaya qarşı qlobal səyləri səfərbər edən və COVAX təşəbbüsünə qoşulan və onu dəstəkləyən ilk ölkələrdən biridir. Ölkəmiz peyvəndlərin bərabər və ədalətli şəkildə paylanması məsələsini gündəmə gətirməklə bir daha humanizm prinsiplərini nümayiş etdirdi. Milli Məclisin Səhiyyə Komitəsinin üzvü Millət Vəkili Soltan Məmmədovun fikrincə, pandemiya ilə mübarizədə qazanılan uğurların bünövrəsini vaxtında və düzgün atılan addımlar tutur. Bugün Azərbaycan koronavirusun müalicəsini və Avropa regionunda vaksinasiya prosesini uğurla aparan ölkələr sırasındadır. Hələ 2020-ci ildə müxtəlif beynəlxalq platformalarda Azərbaycanın təşəbbüsü ilə COVID ilə mübarizə strategiyası, ölkələrin bir-biri ilə həmdəy olaraq COVID mübarizə planları, peyvənd proqramının təminatı ilə bağlı Azərbaycanın təşəbbüsü ilə keçirilmiş tədbirlər istər Türk ölkələri şurası səviyyəsində, istər sonradan qoşulmama hərəkatı ölkələri səviyyəsində, istər dekabr ayında ən ali kürsü, beynəlxalq kürsü olan BMT-nin xüsusi assambleyasında bu mövzuda aparılmış tədbirlərdə Azərbaycan bir daha öz həmrəylik prinsipini, öz humanist prinsipini irəli sürərək təkcə inkişaf etmiş ölkələrin deyil, ehtiyacı olan ölkələrin peyvəndlə təmin olunması ilə çağırış etmiş. Peyvənd təminatı ilə bağlı həm Avropa Şurası tərəfindən, İnsan Hüquqları Şurası tərəfindən qətnamə qəbul olunmuşdur. Qətnamənin də əsas məqsədi məhz bütün ölkələrin, ehtiyacı olan ölkələrin vaxtında bərabər peyvəndə təmin olunmasına çağırış edir. Və bütün bunlar Azərbaycanın 2020-nin ortasında möhtərəm cənab prezidentimizin dəfələrlə beynəlxalq platformalardan, beynəlxalq təşkilatlara çağırış edərək bu təşəbbüsü dəstəkləmək mesajına bir artıq reallığa çevrildiğini gösterdi ve ülkeler bugün anlayırlar ki Kanada ve diğer bazı Avrupa ülkeler kimi yani öz əhalisinin sayından çok peyvənd elde etmesi bununla da COVID ile mübarizede galip geleceğini düşündüğü halde Azerbaycan beynəlxalq təşkilatların da bugün sübut ettiği kimi ve çağırış ettiği kimi bütün ülkelerin bütün insanların peyvəndlə təmin olunmasına çağırış edib və bunu real öz layihələri ilə icra edib. Millət vəkili bildirdi ki, Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesusun vaksinlərin ədalətli paylanması ilə bağlı çağırışa görə Azərbaycan Prezidenti İlham Əliyevə təşəkkür etməsi beynəlxalq aləmdə verilən yüksək dəyərin göstəricisidir. Sultan Məmmədovun sözlərinə görə Azərbaycan qlobal çağırışlara həm də maliyyə yardımları ilə qoşulur. Belə ki, ölkəmiz pandemiya ilə mübarizə çərçivəsində 2020-ci ildə Ümumdünya Səhiyyə Təşkilatının COVID-19 müraciəti fonduna 10 milyon dollar yardım edib. Bundan başqa Azərbaycan bu müddət ərzində digər maliyyə təşəbbüslərindən də kənarda qalmayıb. Cənab Tedrosun Azərbaycan prezidentinə öz çıxışı zamanı məhz bu ədalətli və bərabər peyvənd təminatı ilə bağlı ilk günlərdən irəli sürülmüş beynəlxalq təşkilatlar tərəfindən təşəbbüsü dəstəklədiyi üçün öz şəxsi minnətdarlığının bildirməsi onu göstərir ki, beynəlxalq aləm, beynəlxalq təşkilatlar Azərbaycanın bugün həyata keçirdiyi humanist həmrəylik prinsipini, strategiyasını dəstəkləyir. Məhz bu bir daha onu sübut edir ki, Azərbaycanın təşəbbüsü ilə 2020-ci ildə böyük beynəlxalq platformalar çıxdı. Bu məsələnin gündəliyə daxil edilməsi, dəfələrlə beynəlxalq təşkilatı inkişaf etmiş ölkələri bu mübarizəyə qoşulmağa çağırması bugün artıq təkcə ölkələr tərəfindən deyil, bugün dünyada səhiyyə strategiyasını müəyyən edən Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən dəstəklənmiş və xüsusilə də Ümumdünya Səhiyyə Təşkilatının Cenevrədə yerləşən baş ofisinin rəhbəri tərəfindən açıq rəsmi olaraq Azərbaycana bu minnətdarlıq bildirilmişdir. Sultan Məmmədov qeyd etdi ki, Prezident İlham Əliyevin səsləndirdiyi Biz Birlikdə Güclüyük şüarı dünya ölkələrinin virusla mübarizədə aparıcı qüvvəsi oldu. Beynəlxalq arena anladı ki, virusla mübarizədə hər kəs həmrəy olmalıdır. Həmrəli olduğu müddətdə virusa qalib gəlmək daha da asanlaşacaq.